Salam dəyərli izləyicilərimiz, 19 Mart 2021-ci il tarixdə Lənkəran şəhər Qənivəliyev adına Mədəniyyət Mərkəzində Səs Azərbaycan 16 yaşdan 65 yaşa kimi şəxslər arasında müsabiqənin birinci turu keçirildi. Vladimir Saylı Folklor Klubunun bir mədəni təşkilatçısı Samirə Ağayeva da bu müsabiqədə iştirak etdi. Müsabiqədə iştirak edən dəyərli həmkarlarımızla hazırlanan xoş anılarımızı sizə təqdim edirik. Samirə uğurlar. Samirə keçdi içəri. Samirəyə uğurlar arzulayırıq. Siz nə deyərdiniz? Uğurlar, uğurlar. Siz nə deyərdiniz? Mən deyərdim Samir inşallah yer tutsun. İnşallah, inşallah. Abil Məlim, siz də bir kəlmə deyin Samirə keçdi içəri. Uğurlar arzulayıram. Samir işini sever. İnşallah, inşallah. Kalbimde sevda var, bir eşk mi ben ava? Ben varam dünya var, bir tek sen yoksan. Sana ait ses var, yanımda herkes var. Niye onlar bes var, bir tek sen yoksan. Samirə Hanım, necə oldu Samir? Çok yaxşı oldu. Durdu mu? İki mahnı oxudum. Şöyle xeyirli olsun inşallah. Sağ ol canım. Uğurlar güzelim. Uğurlar. Bizə bütün iştirakçılara uğurlar. Fikrim o idi ki iştirak etmiş. Elbette, elbette. Aynı qalanı kısmet. Ne oxudun? İşte, yani ifa elədim onları. Bir de bu qalanı oxudum. Bir de şey, bahat şey. Uğurlar. Belə, görəsən nə qədər müsəlmən götürəmiz xanım qızı. Hə, neçə nömrə idi? Mən 48. Hə, inşallah yaxşı olar, uğurlar. İnşallah, bütün həmkarlarıma, yəni bu müsabiqədə iştirak edən bütün iştirakçıları uğurlar arzulayıram. Okey. İnşallah. İnşallah, inşallah. İnşallah. Her şey hayırlı olacak inşallah. İnşallah yok. Ben sinkalarda kaldım. Necə keçdi qaqa? Bəzi gözləyirsiniz də. Bəli, bəli, özünə bəmirəm. Həyəcanınız var mı? Yox, qətiyyən, yəni elə yox. Yox, yox. Çox gözəl. Hansı mənanı ifa edəcəksiniz? İnşallah Allah qoysa xatır qoyarsan. Biraz ifa edə bilərsinizmi? Həmin mahnını. Ya salamlar açaram. Hatırlayan Samədi. Rəhməli, bu gün hansı mahnını ifa edəcəksiniz? Səs Azərbaycanda hansı mahnını ifa edəcəksiniz? Kömək edə bilərəm. 61-cidir. Hələ ki növbə çatmayıb Rəhim bəy. Bəli, bəli. İnşallah növbə çatacaq. Kim haqqında qapışdı? Təribamı dozdanım başımı kefi qələdə. Boyi boyi qələdə. Sargıla boyu gönüda, taribama dozanım başımı kefi gönüda. Alo. Alo. Musa Məlim, siz de Musa Bey, neçə nömrəsiniz sizdə? 53? 53. Başka da həyəcan varız da Musa. Qətiyyə. Aha, hansı mahnı ifa edəcəksiniz? Xalq mahnısı oxuyacağım. Həzin mahnı olacaq. Nədən oldu? Biraz ifa edə bilərsiniz. Buyurun. Benden yarım bir baş gider oldu. Bəli. Ellerini üzür benden yarım bir baş gider oldu. Can deyip can eşit derdik. Bu ayrılık neden oldu?
can eşi derdi. Bu ayrılık neden oldu? Bu ayrılık neden oldu? Çok güzel, çok sağ ol. Teşekkür. Elgin Bey, mənanı ifadə edəcəksiniz. Elgin Bəli. Mən burada müəllimələrim var. Mən ayanda ağzıma sələm var. Doğrudan mı? Yox, sən mənim kimi müəllimən varsa oxumalısan. Yox. Ürəyin olmasan. Mənim kəndimdə biraz şey, dilim dolaşır, danışa bilmirəm. Elgin, sən... Siz neçə nömrəsiniz? 58? 5. Hər zaman 85-dir, baxın. Zarafatsız da. Elge, ciddi de, ciddi. Elge, zarafat da öz yerinde. 58, nömer 58. İndi siz herhalde növbe çatmıyor da. Hansı mahnı ifa edeceksiniz Elge? Biz çok mahnılar biliriz. Prostak ki, yüreğimizden kesen mahnı. Bak siz güldürüyorsunuz. Güldürüyorum. Tamam. Biz güzel mahnılar ifa edeceğiz. Olan oturun. Ayak buyurun, buyurun. Buyurun mu? Buyurun, buyurun. Oturun siz de kızlar oturun. Okuyun. Buyurun. Bu denizin nağmesi sana neler söylesin. Bu denizin dalgası seni bana getirsin. Getirsin bana illeri, senle öten günleri. Aparsın bana evleri. Senle öten günleri, sen olmasam ahın eylerem, hayalımı ümit eylerem. Sen yoksan yanımda benim, bu hayatı ömrün eylerem. Ne hırda, bas ediyorum. Çok güzel, uğurlar sevgi melim, uğurlar. Çok sağ olun. İnşallah her biriniz yüksek ada layıksınız. Minnettarım.